Məti, sən nə danışırsan? Mənim də bu uşaq mənim, yaşasam yer mənim. Mənim balamdır, başa düşürsən. Bunu sən doğmamışsan, mən doğmuşam. Mən aldadıblar, hamısı aldadıb məni. Mənim bana mənim, mən alıb sənə verim. Mən azdı, nə bəsdi, hamınız aldadırsınız mənimlə. Sənin uşağın ölüm. Xəstəxana dönüb sənin uşağın. Mənim, mən alıb. Ayası bak, hamısı aldadıb məni, əlimdən alıb sənə veriblər mənim uşağıma. Necə yəni mənim uşağım ölüb, hə? Necə yəni mənim uşağım ölüb, hə? Mənim uşağım, beyni sənim uşağım ölüb. Yox, komissiyon, beş yaş falan ölə bilməz, başa düşürsən, ölə bilməz. Uşaq bu mənim uşağımdır, mənim oğlumdur, mən tutmuşam onu. Onu mən nəfəs vermişəm. Mətanət! Sənə demədim demə. Sənə demədim sus. Heç kim bilməsin. Aynı sənə deyiləm. Mətiş. Ay, Mətiş. Hə? Mətiş. Mətiş, nə olub, hər şey yaxşıdır? Ay, qız, sənlə deyilik. Hə? Yaxşısan? Yaxşıyam. Dünənə baxanda bugün biraz yaxşı. Nə yaxşı gəldin? İnarsan, dünən bilmirdim neyniyimi. Bilmirdim uşağa baxılam. Bilmirdim evin işlərin görəm. Nə olub, sən niyə ağlayırsan? Ay, ki, sən mənə fikir verinə. Dünəndən biraz özünü yaxşı hissənəmirə. Evin işini sən niyə görürdün? Ayşəgil yox o evdə. Yox, Ayşəgil Çimnazın evində qalır. Çimnaz da burada qalır, onların otağında. Dünən getmişdilər onların evində təmizlik eləməyə. Mətiş, sən yoldan gəlmirsən. Sən tut bunu, mən gedim çay gətirim. Ay, sağ olsun. Uşağına mehriban davran. Heç kim heç nə hiss eləməsən. Qorxuram. Qorxuram, özümü saxlaya bilməyib. Hər şeyi danışam. Nə danışırsan, ay qız? Başına havı gəldi. Bacarxan, bacarmıram. Bacarmıram. Tutun uşağı, mən gedim. Hara gedirsən? Onu istəyirsə ki, günəş yenə desin ki, ya, səni mən qovmuşam. Otur yerində uşaqla oyna. Gülümsə, bəs də ağlad. Nəsimin başa qalma. Mənə bax, uşağın üzünə gül, əziz də onu oxşa, öp, nə oturmuşsa meyit kimi. Ay, sağ ol. Bu başqa məsələ. Eləyinə ki, fərq hiss olunmasın. Əvvəlki kimi mehriban ol. Çaylarımız da gətli. Dünyanın işinə bax da, Vanna. Deyirəm, öyrəşmək başqa şeydir. Uşaq Mətişə necə öyrəşibsə, qucağına alan kimi gülməyə başladı. Hə, mən də həmişə onu deyirəm də. Bir Mətişin qucağında belə rahat qalır. Narsız, biz əgər başqa bir dayı tutsaydıq, bilmirəm ki, heç bu uşağa necə baxardı. İnternetdə oxumuşam mən. Bilirsiniz, o dayələrin əlindən valideynlər nə əziyyət çəkir. Lazım deyil, Mətanət elə bizim öz müsküdür. Qohumdur, yaxındır. Uşaqla mehriban davranır, çox istəyir onu. Yaxşı eləmsən elə. Uşağa Mətanət baxır. Yaxşı, siz çayınızı için, mən sizi narahat eləməyəm. Yaxşı. Olsun. Niyə belə mehriban olun? Yemək sələdi. Bilmirəm.